Salam, hoş gördük hər birinizi. Bu günləri mən çox gözəl, çox ləzzətli, görünüşü mükəmməl, yeni il süfrələrinizi bəzəyəcək, hər kəsi heyran edəcək salat hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və videolarımı sonradan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Digər videolarımda olduğu kimi resepti videonun altında qeyd etmişəm. Mən öncədən yumurtanı, yer kökünü və toyuq filesini bişirmişəm. Bişirdiyim yer kökünü və yumurtanı rəndələməyə başlayıram. Yer kökü ilə yumurtanı rəndələyib bitirdikdən sonra toyuq filesini də didib rəndələdiyim yer kökü ilə yumurtanın üzərinə əlavə edirəm. Toyuq filesini əlavə etdikdən sonra 4-5 ədəd quru cavanı xırda kub şəklində doğrayıb hazırladığım salatın içərisinə əlavə edirəm. Kub şəklində doğradığım gavalını da əlavə etdikdən sonra 1 çay qaşığı duz, yarım çay qaşığı istiot əlavə edirəm və 200 qram holland pendirini rəndələyib salatımın içərisinə əlavə edəcəm. Holland pendirini də əlavə etdikdən sonra 4-5 yemək qaşığı mayonez əlavə edib yaxşı-yaxşı qarışdıracağım. Salatımı yaxşı qarışdırıb bitirdim. Salatı bir kənarda gözlədib 4 ədəd çivini nazik incə şəkildə doğramağa başlayıram. Çox incə doğramaq lazımdır ki, salatın üzərinə düzərkən rahat şəkildə düzə bilək deyə. Kivini doğrayıb bitirdim. İndi isə salatımı boş qabın içərisinə əlavə edirəm. Salata əjdaha forması verəcəyim üçün bir kənardan başlayıram. Qaşıqla düzəliş edərək əjdaha formasına gətirirəm. Videonu sürətləndirmə rejiminə qoydum ki, sizinlə bütün detallarını paylaşım deyə və salatımı əjdaha formasına gətirdim. İndi isə doğradığım kiviləri salatımın üzərinə düzməyə başlayıram.
çiviler düzüb bitirdikdən sonra qara cavalını uzun sov şəkildə kəsib əjdahanın ağzının iç hissəsinə yerləşdirirəm. Eyni ilə burun hissəsinə də cavaldan yuvarlaq kiçik ölçüdə kəsib burun hissəsinə yerləşdirirəm. Burnunu hazırladıqdan sonra gözünü hazırlamağa başlayıram. Gözünə də cavalının kənar hissəsindən kəsib bu şəkildə yerləşdirirəm. Gözünün kənar hissəsini hazırladıqdan sonra gözünün içərisinə bir ədəd yumurtanın sarısını və bir çay qaşığı qırmızı şirin toz biber, bir çay qaşığı da mayonezi qarışdıraraq gözünün iç hissəsini əlavə edirəm. Və gavaldan kiçik yuvarlaq ölçüdə kəsib gözünün içərisinə yerləşdirirəm. Gözünün içərisindəki gavalının üzərinə çox azacı mayonez əlavə edirəm ki, parlaq görünsün deyə və mayonezdən dişlərini hazırlayıram. Dişlərini də mayonezlə çəkib bitirdim. İndi isə buynuz hissələrinə xiyardan bu cürünə dilimlər kəsib yerləşdirirəm. Əjdahanın buynuzlarını yerləşdirdikdən sonra başının arxa hissəsinə bu cürünə xiyardan kəsib tikanlar yerləşdirirəm. Yəni başının arxa hissəsində tikanlar düzəcəm. Boynunun arxa hissəsinə tikanları düzüb bitirdim. Ən sonda gözünün kənar hissələrini düzməyə başlayıram. Və budur, nəhayət mənim salatım hazırdır. Çox gözəl, çox möhtəşəm alındı. Yeni süfrələrinin bəzəyi olacaq, hər kəsi heyran edəcək bir salat alındı. Əminəm ki, sizlər də bəyənəcəksiniz.
Beğenip hazırlayan hər kəsin nuş olsun deyirəm ve kanalıma hələ də dəstək olmamışsınızsa dəstək olmaq için abunə olub zil səsini aktiv edin ki paylaşdığım videolarda anında xəbərdar olun ve videolarımı sonradan izləyib yaxınlarınızda paylaşmağı unutmayın. İzlədiyiniz için teşekkür ederim. Gələn videolarda görüşmek ümidiyle. Hələlik, sağ olun.